Badamlı. Adı ve dadıyla. Tabii mineral süfre suyu. Əziz izleyiciler, videoya keçməzdən əvvəl videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Hər birinizə öncədən təşəkkürlər. Azərbaycan Dövlət Aqrar Universitetinin kafedra müdiri Zakir İbrahimov vəfat edib. O bugün səhər saatlarında dünyasını dəyişib. Zakir İbrahimov Tovuzda torpağa tapşırılacaq. Qeyd edək ki, İbrahimov Adanın Meşəçilik Kafedrasının müdiri idi.